Esasen dezinformasiya, bu fake newslarla aparılan mübarizə üsullarından danışaq. Ümumiyyətlə, hər hansısa bir təcrübə var mı? Çox sağ olun. Çox aktual bir mövzuda biz deməli söhbət edirik. Dünən də Milli Məclisdə bu mövzuda bildiyiniz kimi ictimai dinləmə keçirilmişdi və xüsusi qeyd edim ki, Azərbaycan cəmiyyəti son dövrlər ümumiyyətlə nəmişə bu xarakterik olmuşdu, amma son dövrlər daha da intensivləşibdi. Müxtəlif yalan məlumatların, müxtəlif dezinformasiyaların deməli hücumuna məruz qalır. Müxtəlif kiber təhdidlər özünü göstərir bizim informasiya məkanımızda. Və bu bir növ dövlətin məsuliyyətini artırır, cəmiyyəti bu istiqamətdə daha da intensiv şəkildə maarifləndirmək üçün. Amma bu yalnız dövlətin funksiyası deyil, təbii ki, müvafiq qurumlar, o cümlədən Medianın İnkişafı Agentliyi bu sahədə sistemli şəkildə öz işini qurubdur. Eyni zamanda bizim vətəndaş cəmiyyətimizin fəallığını biz arzu edərdik ki, daha çox hiss olunsun və insanlarımızın media savadlılıq səviyyəsinin yüksəlməsi düşünürük ki, onların hər hansı bir kənar müdaxilələrin, informasiya mühitini çirkləndirən dezinformasiyaların təsirinə düşmək riskini azaltmış olacaqdır. Bu arada bəzi xarici media orqanlarda bu dezinformasiyalardan istifadə edərək hansısa formada qarayaxmanın davamını gətirirlər və onlar üçün əslində bir fürsət lazımdır ki, məqam lazımdır ki, bundan istifadə eləsinlər. Biz necə bir reaksiya veririk buna? Biz bu dezinformasiya belədir ki, məqsədli şəkildə edilir. Və bu bir qayda olaraq müxtəlif sosial şəbəkələr üzərindən həyata keçirilən bir informasiya savaşının tərkib hissəsidir. Dezinformasiyanın hədəfinin kim, hansı qüvvə olmasından asılı olmayaraq məqsədi birdir, ölkə vətəndaşlarının ictimai rəyini çaşdırmaq və məqsədinə nail olmaq. Bu baxımdan bunun səbəbləri haqqında danışarkən mən cənab prezidentin bir fikrindən sitat gətirmək istəyərdim. 2021-ci ildə Şuşada keçirilən birinci qlobal media forumda cənab prezident Azərbaycan jurnalistlərinə müraciət etmişdi və o müraciətdə bir fikir xüsusilə diqqətimizi cəlb etdi ki, ölkəmizin beynəlxalq nüfuzu artdıqca, Azərbaycan dünyada öz layiq olduğu yerini tutduqca, ona qarşı beynəlxalq təzyiqlər və dezinformasiya deməli hücumları da artır. Buna görə jurnalistlərin, medianın üzərinə də təbii ki, məsuliyyət düşür. Bu məsuliyyət birinci növbədə ölkənin daxili auditoriyasını doğru, düzgün və ən əsası dolğun məlumatlarla deməli təmin etməkdən ibarətdir. Digər funksiya isə deməli Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasındakı fəaliyyətdir. Bizim qənaətimizə görə biz öz həqiqətlərimiz barədə onun dünyaya çatdırılmasını kimdənsə gözləməli deyilik. Bu bizim məsuliyyətimizdir. Azərbaycan həqiqətlərini dünyaya məhz Azərbaycan mediası çatdırmalıdır. Təbii ki, bu istiqamətdə də bizim media öz işini qurubdur. Bizim artıq müxtəlif media subyektlərimiz bir sıra dillərdə onların versiyaları fəaliyyət göstərir. Bizim daim dövlət, vətəndaş mövqeyi ilə çıxış edən jurnalistlərimiz sosial şəbəkələrdə milli maraqlarımızla bağlı hər hansı məsələlər olduqda ona münasibət bildirirlər, polemikalarda iştirak edirlər. Amma bu o demək deyil ki, dezinformasiyalar bununla da başa çatır. Hər dəfə Azərbaycan dövlətinin tarixində hər hansı bir əlamətlər hadisə yaxınlaşdıqca, Azərbaycan qlobal miqyaslı hər hansı bir təşəbbüsləri, layihələri reallaşdırmağa başladıqda, ona qarşı xüsusən də qərb mediasına xarakterik olan manipulyasiyaların, dezinformasiya hücumlarının şahidi oluruq. Təbii ki, burada mənim xüsusi vurğulamaq istədiyim bir məsələ var ki, Azərbaycana qarşı aparılan dezinformasiya hücumlarının və ümumiyyətlə qlobal miqyasda informasiya müharibəsinin mahiyyətində bir prinsipsizlik dayanır.
Yani Azerbaycan dünyadan ne istəyir? Biz evvelce bunun bir felsefi köklerini aydınlaştıraq ve ondan sonra görək ki, Azerbaycan'ın dünyadan isteği ne derecede qıcıq doğurur veya da kimlere sərf etmir ki Azerbaycan'a karşı bu cür qara yaxma kampaniyaları aparılır. Bizim ölkəmiz bir qədər biz geniş xronoloji əhatə dairəsinə baxsaq, həm BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü olarkən, həm qoşulmama hərəkatına rəhbərlik edərkən, eyni zamanda COVID pandemiyası vaxtı müxtəlif təşəbbüslər, çağırışlar edib ciddi fəaliyyət göstərərkən Azərbaycan dünyadan nə istəyirdi? Azərbaycanın dünyadan istəyi yalnız ədalət çağırışları idi. Azərbaycan dünyadan yalnız ədalət istəyirdi. Ölkəmizə qarşı aparılan qarayaxma kampaniyasını biz baxanda, belə onun mahiyyətinə biz nəzər yetirəndə, belə aydın olur ki, dünyanın ədalətsiz olmasını istəyən qüvvələr var. Yəni ki, Azərbaycanı qaralamaq o deməkdir ki, biz ədalətli dünyada yaşamaq istəmirik. Biz ədalət istəmirik. Bax, və yaxud da indi COP29 kimi möhtəbər bir tədbir keçiriləcək Azərbaycanda. Azərbaycanın zəngin təcrübəsi var ki, bu cür qlobal miqyaslı bir tədbirlərə həm ev sahibliyi etsin, həm də dünyaya çox ciddi mesajlar versin. COP29 Azərbaycanın təşəbbüsüdürmü? Xeyr. Birləşmiş Millətlər Təşkilatının təşəbbüsüdür və dünya dövlətləri yekdilliklə belə bir mötəbər tədbirin məhz Azərbaycanda keçirilməsinə səs veriblər. Azərbaycanın namizədliyini dəstəkləyiblər. Hal-hazırda, bax, bu belə bir mötəbər tədbir ərəfəsində Azərbaycana qarşı xüsusən qərb mediasının riyakar davranışlarını onu göstərir ki, onlar tək Azərbaycanı yox, BMT-nin təşəbbüsünə qarşı çıxırlar. İqlim dəyişikliklərinə qarşı çıxırlar. Təbii ki, Azərbaycanda çox ciddi müzakirələr olacaqdır. Və bu müzakirələrdə xüsusən də inkişaf etmiş ölkələrin iqlim dəyişmələrinə qarşı götürdükləri maliyyə öhdəliklərinin nə dərəcədə yerinə yetirilməsi sualı soruşulacaqdır. Və prinsipial məsələlər Azərbaycanda, Bakıda müzakirə olunub dünyaya mesajlar veriləcəkdir. Görsənir, dünyada bir nömrəli problem kimi BMT-nin tanıdığı iqlim dəyişmələri öz töhfəsini vermək istəməyən qüvvələrə bu müzakirələr sərf etmir. Onlar ümumiyyətlə COP anlayışını gözdən salmaq üçün belə bir qarayaxma kampaniyası aparırlar. Amma yenə də mən cənab prezidentin bir fikri üzərində xüsusi dayanmaq istərdim ki, bu bir neçə ay bundan öncə başa çatmış deməli Şuşada ikinci qlobal media forumda jurnalistlərin sualını cavablandırarkən xüsusən dezinformasiya məsələlərinə daha geniş yer ayırdı və bildirdi ki, təəssüflər olsun ki, dünyada yalan məlumatlar, dezinformasiyalar artıq insanların həyat tərzinə çevrilibdir. Amma bu demək deyil ki, biz bunlarla təbii ki, razılaşırıq. Biz bayaq da qeyd etdiyimiz kimi öz həqiqətlərimizi dünyaya çatdırmaqdan yorulmamalıyıq. Bu istiqamətdə bizim fəaliyyətimiz kampaniya xarakteri daşımamalıdır. Natiq bəy, əslində mübarizə üsulları çoxdur. Mediada bu fake newslara qarşı mübarizə aparır. Siz də müəyyən mənada çox böyük səylər göstərirsiniz fake newslarla mübarizə üçün. Amma bunun bir hüquqi tərəfi də var. Hüquqi baxımdan necə mübarizə aparılır? Ümumiyyətlə, mən sizə deyim ki, bu kiber dələduzluq faktıdır və bununla təbii ki, hüquq müstəvisində ona qarşı mübarizə aparmağın yerli və beynəlxalq təcrübədə normaları mövcuddur. Biz əgər mediadan danışırıqsa, yəni bizim üçün daha vacib olan məsələ, media sosial şəbəkələrdə yayılan bu dezinformasiyalara və fake newslardan istifadə etdiyi təqdirdə artıq onun məsuliyyəti yaranır. Məsuliyyət yaranır media etikası qarşısında, məsuliyyət yaranır hansı ölkəni təmsil edirsə, o media subyektinin öz ölkəsinin ictimaiyyəti qarşısında onun deməli məsuliyyəti yaranır. Və sosial şəbəkələrin təsiri altına düşərək dezinformasiyalardan istifadə etmək bu artıq manipulyasiya halıdır. Biz buna bir qədər fərqli prinsiplən yanaşmalıyıq. Manipulyasiya o demək deyil ki, hər kəsin öz rəyində qalmaq hüququ kimi bu başa düşülməlidir.
bu məqsədli şəkildə həyata keçirilən belə deyim bir informasiya alətidir. İnformasiyadan silah kimi istifadə etməyin bir göstəricisidir. Bu həm Azərbaycan qanunvericiliyində media haqqında qanunun onlayn mediada yayılan xəbərlərə dair tələbləri var. Eyni zamanda internet məkanda, sosial şəbəkələrdə yayılan materiallara qarşı da bir hüquqi öhdəliklər müəyyənləşdirən Azərbaycan qanunvericiliyi var. Və geniş planda götürdükdə isə media etikasının prinsipləri var ki, hansı ki bunlara riayət edilməlidir. Bu, təbii ki, bir əxlaqi məsuliyyətdir. Amma eyni zamanda kiber dələduzluq, kiber təhdid, kiber terror bu müasir dünyanın hal-hazırda qarşılaşdığı deməli problemlərdəndir, texnologiyanın inkişafı nəticəsində deməli ortaya çıxan problemlərdəndir. Onlara qarşı da ki, təbii ki, hüquq müstəvisində addımlar atmaq üçün mexanizmlər mövcuddur. Bu arada COP29 mötəbər bir tədbir yaxınlaşır, saylı günlər qalıb və COP29 ərəfəsində daha çox biz fake newsların şahidi oluruq. Sırf bu mövzu ilə bağlı görülən tədbirlər, dezinformasiyalara qarşı mübarizə tədbirlərindən danışırıqsa, ən vacib detallar hansılardır? Dünən Milli Məclisdə olan ictimai dinləmədə də bu məsələlərə çox geniş yer ayrıldı. Ümumiyyətlə, bayaq qeyd etdiyim kimi, COP29 Azərbaycana qarşı dezinformasiya hücumlarını artırmaq üçün bir növ bir vasitə oldu. Yəni, Azərbaycan... Ya bunun bəhanə də hesab edə bilərlər. Təbii ki, belə bir mötəbər tədbirə ev sahibliyi etməsi Azərbaycanı dünya mediasının, dünya ictimai fikrinin gündəminə gətiribdir. Və bu da ölkəmizi istəməyən qüvvələrə bir növ belə bir informasiya əsası veribdir ki, Azərbaycanın həm beynəlxalq imicini ləkələmək üçün fəaliyyətə başlasınlar, fəaliyyətlərini daha doğrusu daha da intensivləşdirsinlər, həm də müxtəlif sosial şəbəkədə yayılan dezinformasiyalarla ölkəmizin daxili ictimai rəyini çaşdırsınlar. Buna qarşı deməli mübarizə bir sağlam təfəkkürlə aparılmalıdır. Buna qarşı mübarizə bu faktları müəyyən edib, onların yalan olduğunu məhz həmən platformalarda bəyan etməklə olmalıdır. Dediyim kimi, bu istiqamətdə də təbii ki, həm dövlət qurumları, həm bizim jurnalist cəmiyyətimiz, həm vətəndaş cəmiyyətimizin bir həmrəyliyi olmalıdır. Bu həmrəyliyi də biz hiss edirik, çünki bu... Ölkəmizə qarşı aparılan bu halların hamısı heç bir fakta əsaslanmır, imitasiya xarakteri daşıyır. Əgər orada real hər hansı bir tutarlı fakt olarsa, ona təbii ki münasibət bildirilə bilər. Amma məqsəd ölkənin imicini ləkələmək, məqsəd nifrət çağırışları ilə Azərbaycanın üzərinə gəlməkdirsə, bunun cavabı təbii ki, soyuq məntiqlə və sistemli şəkildə verilməlidir. Yəni, biz öz mövqeyimizi ifadə etməliyik, biz öz argumentlərimizi gətirməliyik. Təəssüflər olsun ki, COP tədbirinə qarşı səsləndirilən argumentlərin, daha doğrusu fikirlərin heç birinin tənqidə dözümü yoxdur. Onların yəni ki, irəli sürdüyü hər hansı bir müddianı deyək ki, biz burada müzakirə edək, mən belə bir tezis təsəvvür etmirəm. Əgər Dünya Birliyi yekdilliklə Azərbaycanın belə bir mötəbər tədbiri keçirilməsini dəstəkləyibsə, Azərbaycan belə bir mötəbər tədbirin keçirilməsi üçün böyük bir zəngin təcrübəyə və potensiala malik bir ölkədirsə, burada tənqid hədəfi nə olmalıdır? Təbii ki. Tənqid hədəfi ya BMT-nin təşəbbüsü olmalıdır. Bilirsiniz ki, iqlim dəyişmələri hazırda dünyanın qlobal problemlərinin sıralanmasında birinci yerdə dayanır və bu bəşəriyyətin gələcəyi ilə bağlı olan bir məsələ Bakıda müzakirə olunacaqdır. Buyurun, gəlin müzakirələrdə iştirak edin, buyurun fikirlərinizi səsləndirin. İqlim dəyişmələri ilə bağlı inkişaf etmiş ölkələr öz üzərinə götürdüyü öhdəlikləri yerinə yetirsin. Bunun ən optimal yolu bundan ibarətdir və bu baxımdan bu dezinformasiya məqsədli şəkildə atılmış bir çamurdur. Bizim məqsədimiz o çamuru təmizləmək və əsl reallığı həm öz insanımıza, həm də dünyaya bildirməkdən ibarət. Təbii ki.